Ölenden sonra el ele tuttular. Ölenden sonra da el ele tuttular. Ama bir elin çekildi mi? Yani göze görünmez öyle şeyler var ki onların hamısının o böyle muhabbet olanda olmur. Yani o istek, sevgisini kazanmak, korkutmak o çok asan yol. Söyleyeyim. O asan göze görünmez, o hissiyorsunuz, o çok güzel sözlü. Ümumiyyətlə sevgiyle korku bir yerde olanda kadında, bak o his yaranır. Ona korku demeyi olmaz. O sevgiden ileri gelmeli. Ümumiyyətlə kadın kişiye, korkudursa, kişi de kadına böyük hürmetle yanaşmağı bacarmalıdır ailesinde. Elim elim bayağı bir tane söz işletti ki, kadının dönüp kişiye bakıp demeyi ki halal edemirəm sənə. Mən bir tane size söz deyim, bu yakınlarda Japonlar çok güzel bir tədqiqat aparmışlar ve onlar etdikleri bütün bu tecrübe esasında belə bir karara geldiler ki, kadına çok bağlı olan hayat yoldaşı, ona mehribanlık eden hayat yoldaşının geliri, pulu daha çok olur. Neyin ki kadını inciden ve kadını duyan, bəli, bəli, ve kadını inciden, kadının istediklerini yerine getirmeyen kişiden. Biz siz ne derdi? Kadın eledi ki, kadın da, kadın nedir? Kadın bir anadır. Kadın bacı da var, kadın hayat yoldaşı da var. Kadın, ümumiyyətlə kadına, sağ olun, kadına hürmetle yanaşırıq. Mən valla, mən yenə də deyirəm, mənim anama qoyduğum hürmetimi hayat yoldaşmada qoyuram. Mənim ailəmimdə belədir. Yəni ki, mən bunu bütün cavanlara, bütün cavanlara, yeni ailə həyatı quran insanlara üzümü tutub demək istəyirəm ki, ailənizdən möhkəm yapışın. Her şeyin ilki gözəldir. Əlbəttə ki. Her şeyin ilki gözəldir. Amma həyat elə olmur da hərdən. Rəngiz xanım, bax xanımlar, bax bəylərimizdə belə bir xüsusiyyət var da. Əgər övlad evə gec gəldisə, hardadır? Anadan soruşur ki, hardadır? Yəni hansı səhv hərəkəti elədisə, anadan soruşur ki, niyə belə oldu? Niyə fikir vermədin? Bu nə dərəcə düzgündür? Bax ən çox da söhbət buna görə yaranır. Çünki, məsələn, uşağın problemləri olanda da deyir ki, sənsən günahkar. Çünki ana bütün günü ana uşağı ilə olur da. Özünü həsr edir, həyat yoldaşı kənarda, işində, gücündə. Nə olursa ananın üstündə düşürlər. Bu doğrudur. Biraz ata da vaxt ayırsın, biraz boş vaxtı olanda uşağına, yəni... Yo, evə gec gəlmədi, atasına çəkir də. Atasına çəkir. Yo, yo, qadın neynəsin, qadın bacardığı qədər baxır. Burada bir incə nüans da var, mən üzr istəyirəm. Bəlkə də məndə eyni şey biz də yaşayırıq. Bir şey gec olanda mən anasına qışqırıram. Ha, mən çəmmi deyim də, etiraf edeyim. Bilirsiniz, ata övladla hələm-hələm üzə gəlmək istəməz. Mən bu özü, bəlkə öz duyğularımdır mən. Ortada ana həmişə o sakitləşdirici, o aşağıdan yuxarı, yuxarıdan aşağı, o belə yumşaldaraq, zərbəni yumşaldaraq ötürən. O, mən bir çox sevmərəm, yəni uşağa zəng eləyim, uşağa deyim, haradasan, niyə belə. Çox sevmərəm mən anası. Yəni pərdə saxlayırsınız övladlarınızdan. Yəni ananın bir missiyası da o ötürücülük rolunu oynamaqdır. O əslində böyüklükdür. Ailədə böyüklükdür yəni. Mən təbii, ailə başçısı kimi uşağımla hər şey görür, üzə gəlməyi sevməm. Heç istəmərim üzə gəlməyi. Niyə deyərəm anasına, baxarlar bir razılığa, yəni bir konsensusa gəlsinlər yəni. Mən belə bir problemim yoxdur. Amma hər şeyə görə də mən uşağın üzə olmaq sevməm. Heç ortada anası var. Səhət söhbəti də var. Bəli, bəli, bəli. Səhət söhbəti də var. Həm də ana da çox mədəni surətdə öz övladına bunu deyə bilər ki, o yenə də deyirəm, o hörmətdən irəli gəlir, öz həyat yoldaşını, həm həyat yoldaşı kimi, həm də bir ata kimi övladının gözündə qaldırmaqdır, ucaltmaqdır. Deyə bilər ki, sən bu evə gec gəlmişsən, elə ki, bunu atan bilməsin. Amma Ramiz mənim çox vaxtı görür ki, bax, bu şeylərə görə, ana ört bastır elədiklərinə görə problemlə yaranır, bu faciələr gətirir ki, xanım, buyurun. Mən o mənada elə ona oxşar bir şey demək istəyirdim ki, Zümrüt xanım, yəni mən açıqın deyim ki, mən belə o Jeleznyi Zanovich, ata-oğul arasında, övlad arasında pərdə olsun, çox onun tərəfdar deyiləm, mən daha çox yəni, mən öz övladlarımın daha çox dostum. Dostum. Açıqın deyim ki, münasibətlərə qurmuşam dostum, uşaqları bilirlər. Bəzən, yoldaşım biraz sərtdir, açıqın deyim, xarakteri. Çox vaxt ona deyə bilmədikləri, hətta qızım, gəlin mənim məsələtləşirik. Ay, nə gözəl. Siz deyən o ötürücülük funksiyasını bəzən mən yerinə yetirirəm. Yəni, əgər bu yerinə yetirə bilmirsə, onu da mən götürürəm onu boyunma. Amma mənə başqa şeyin fikrini götürüb. Mən fikirəşəm, belə cavan olasan, belə çox şey biləsən, mən o halallıq söhbətini öyrənmək istəyirəm bundan. Onu nətər eləmək? Halallıqı necə? Onu verilişdən sonra söyləyəcəyəm yəni, bərabərlik olsun. Bax, İradə xanım qeyd elədi ki, məsələn, onların düşüncəsi biraz fərqlidir. Yəni, biraz Avropaya yaxın olan insanların fərqli düşüncəsi var. İradə xanım çox maraqlı bir nüansdır orada ki,
yani bunu götürün aparın sazın o özünü o cür münasib sözün o cür deyilişindən xoş gəlmir. Düzmü? Kim olsa hansı qadın olsa həm də ola bilər ki sənət adamı olduğuna görə hər zaman xanım xanım iltifatını eşitdiyinə görə onun üçün o söz çox pis təsir hazır deyilmiş o cür dedi. Aparın bunu yəni təbii olur. Müğənnidir, tanınmış, sevilən müğənnidir. Təbii ona pis təsir edir. Bir söz deyim, İradə ilə biz uzun müddət dostluq. Amma özü başa düşür. Dostluq, o çox gözəl ailəyə bağlı bir qızdır. Yenə də burada o göstərir ki, mən Azərbaycan qızıyam, ailəmə çox bağlıyam belə. Əli müəllim, orada İradə xanım bir şey qeyd eləmişdi ki, məsələn, bizdə elə bir şey yoxdur ki, evə gəldi, yemək hazır deyil, tutalım. Yəni ki, elə xanımlarımız vardı. Yəni, məsələn, yemək hazır deyil, məsələn, köynək ütüləməmişəm və s. çatdırmamışam və elə bəylərimiz var ki, buna çox normal yanaşırlar. Amma elə bəylər də var ki, evə gəlirlər, niyə paltarım ütüləməyib, niyə mən yeməyi vaxtında hazır deyil, niyə, nə bilim, və s. və s. Bax, necə olmalıdır əslində? Valla, o dəqiq bir düsturu yoxdur məhəllə kəndi. Bu şəraitə görə, məsələn, mən də işləyirəm, yoldaşım da işləyir. Mən heç vaxt gəlib evdə səs-səmiri qaldırmamışam ki, niyə yemək biraz gecikib, niyə köynəyəm. Zaten hazır olur, elə bir problem olmur. Olmasa belə mən heç problem çatmadım yəni. Burada bir düstur. Amma əgər biz qanundan danışırıqsa, haqdan danışırıqsa, qadın heç borcu deyil o işlərin hamısı yerinə yetirmək. Ay, nə gözəl, xanımlar eşidin. Yox, mən tam səmimi deyirəm. Mən bunu... Mən bunu bir əxlaq dəyərimiz var, nöqtəmiz var. Mən bunu dinimizə əsaslanıb deyirəm. Bəli, qadının çox şey borcudur. Xanım, yəni, öz həyat yoldaşının qabağına çay gətirmək, çörək gətirmək şərəf bilməlidir. Şərəf bilməlidir, sevə-sevə gətirməlidir. Amma bu duyğu, bu his yoxsa, onu məcbur edəməzsin. Haqqında yoxdur. Anladım. Burada o qədər böyük sevgi olmalıdır ki, məcbur yox. Yox, sevgi yox. İnsanlıq borcudur. Ən adi, ən bəsit. Məsələn, işi bilirsən. Məsələn, işi deyir Allah əmrinə görürsən, bir də var yan əmrinə görürsən. İşi deyilir, deyilmi yəni? Yəni, bu çöldən qazanıb işləyib, gətirir. Təbii ki, bunun haqqıdır ki, bir qarşısına çay gəlsin. Amma da artıq o yoxdursa, olmursa, eləmirsə, özünün başqa qayğıları, problemləri də, özünün də işi var, nəyə varsa olsun. Sən də məcbur eləmək haqqına sahib deyilsən. Haqqında deyilsən. Əslində, Əli bəy, sizin fikirləriniz o qədər mənim üçün maraqlı gəldi, doğrudan da. Əlbəttə ki, kişilərimiz hər zaman bizə biraz fikirləşirlər ki, xanım hər şey eləməlidir. Amma biraz fikirləşir ki, biz də xanımlarıq, bizim də əsəbi vaxtımız olur, depresiyal olan vaxtlarımız olur. Düzdür, biz bəzi şeylər eləməliyik, məcburiyyət qarşısında yox, şərəf bildiyimizə görə. Qızım, mən bir şey söyləyim, Zümrüt xanım. Bax, deyirlər, həmişə kişi qadın, məsələn, ömür boyu qadın kişinin qabağına çay gətirir. Qısa, çox üzr istəyirəm, vaxtınızı atalım. Bir dənə bu xəstəlik, bir dənə kişi ona bir stəkan çay aparmaqla o xanımla. Yəni, bütün o ömürlük hər şeyin, o qayğısı. Çox sağ olun, Əlim. Olsun, nə var ki? Çox sağ olun, bəli qonaqlarım. Gəldiyinizə görə minnətdaram. Çox sağ olun, var olasınız. Əziz tamaşaçılarımız, sizə də çox sağ olun, bildirmək istəyirəm. Çox sağ olun. Xan, minnətdaram musiqinə görə. İnşallah sabah yenidən görüşmək ümidi ilə. Sağ olun.